Ukrayna prezidenti Volodymyr Zelenski ölkənin silahlı qüvvələrinin baş komandanı Aleksandr Sırski ilə görüş keçirib. Görüş zamanı hərbi əməliyyatların əsas istiqamətləri müzakirə olunub. Bu barədə Telegram səhifəsində məlumat verən Zelenski, görüşdə Donetsk vilayətindəki vəziyyətə xüsusi diqqət yetirildiyini bildirib. O qeyd edib ki, Rukova istiqaməti cəbhənin ən çətin hissəsi olaraq qalır. Burada Ukrayna hərbiçilərinin mövqelərinin möhkəmləndirilməsi üzrə işlər davam etdirilir. Ukrayna prezidentinin sözlərinə görə Zaporojye istiqamətində diqqət tələb edən təhlükələr olsa da, Ukrayna silahlı qüvvələri vəziyyətə nəzarət edir. Zelenski qeyd edib ki, Kursk vilayətinin sərhəd bölgəsində əməliyyat davam edir. Bu əməliyyat zamanı Ukraynalı əsgərlər nəinki mövqelərini müdafiə edir, həm də Rusiya hərbçilərinə xeyirli itkilər verirlər. Sonda dövlət başçısı vurğulayıb ki, bu istiqamətdə əsas vəzifə Rusiyanın potensialını mümkün qədər zəiflətməkdir.